Pəhri stresini yaşamamaq üçün qidalanmağımızı necə quraq? Özünü yaxşı hiss etmək, bədən quruluşunun və dərinin tonusunun qeydinə qalmaq üçün düzgün qidalanmaq lazımdır. Bəs bunun üçün düzgün təlimatı necə əldə edək? Xeyirli qidaları düzgün seçilmiş ərzaqlardan hazırlamaq lazımdır. Bu cür qidalanma sistemini pəhriz adlandırmaq çətindir. Tez və qısa müddətdə ürəyimiz istədiyi qədər arıqlamaq alınmayacaq. Amma bəzi məhsulları məhdudlaşdırmaqla bir ay sonra nəticəni görə biləcəksiniz. Dəri parıldayacaq, maddələr mübadiləsi sürətlənəcək, tərəzidəki rəqəmlər get-gedə aşağı düşəcək. Bunun üçün qidalanmada işıqfor qaydası var. Yəni, maksimum məhdudlaşdırılan, mümkün olan və az miqdarda qəbul edilməsi məsləhət görülən ərzaqlar. Qadağan olunan qırmızılara praktiki olaraq qidalanma siyasından çıxarılan ərzaqlar aiddir. Karbohidrat, zülal, ağ çörək, şəkərli süd və yoğurtlar, şirin meyvələr, makaron, spagetti, çipsi, popkorn, hamburger, hot doglar daxildir. Mümkün olan sarılara əri, şaftalı, badımcan, greyfurt, yaşıl noxud, qırmızı ət, soyalı ərzaqlar, süd, yüngül qaymaqlı peynir, qarğıdalı, günəbaxan yağı daxildir və axşam 6-ya qədər qəbul edilməsi arzulunandır. Və sonuncu yaşıl ərzaqlara isə karbohidrat, zülal, yaşıl lobya, gülkələm, az miqdarda zeytun yağı daxildir. Bəli, düzgün qidalanmada məhdudiyyət var. Sadalanan sarı ərzaqlara xüsusi diqqət yetirin və qəbul etməmişdən əvvəl həkiminizlə məsləhətləşin. Fiziki yüklənmənin vaxtını uzadın, tempini isə aşağı salın və qidanı hər gün eyni vaxtda qəbul etməyə çalışın.